Salam hörmətli izləyicilərimiz. Bugünkü satışda olan mənzilimiz Masazır qəsəbəsində yerləşir. Binamız yeni tikilidir, 16 mərtəbəlidir. Mənzilimiz 2 otaqlıdır, təmiri əla vəziyyətdədir. Mənzilimiz 4-cü mərtəbədə yerləşir, sənədi çıxarışdır. Mənzilimiz tam təmirlidir, qaz, su, işıq daimidir, istilik sistemi kombidir. Mənzilimiz məkan olaraq tam infrastrukturlu və prestijli bir ərazidədir. Ətrafında yaşam üçün zəruri olan bütün növ yaşayış obyektləri mövcuddur. Mənzilimiz yataq otağından, qonaq otağından, mətbəxtdən, eyvandan və sanuzeldən ibarətdir. Qonaq otağımız və mətbəximiz studio tiplidir və çox genişdir. Hamam tualet bir yerdədir. Mənzilimizin ümumi dəyəri 110 min manatdır. Əlavə məlumat üçün 051-994-7887 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Real alıcıya endirim olunacaqdır. Bunu da qeyd etmək istəyirəm ki, biz mənzillərin satışı ilə məşğul deyilik, sadəcə elanları paylaşırıq. Satışda olan mənzil haqqında əlavə məlumat əldə etmək üçün videoda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bir daha qeyd edirik ki, əlavə məlumat üçün 051-994-7887 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Mənzilimizin ümumi dəyəri 110 min manatdır, real alıcıya endirim olunacaqdır.